بسم الله الرحمن الرحيم الحمد لله مصليا على محمد وآله ومن تلا وبعده السلام عليكم ورحمة الله وبركاته دعال مسلمة قاردة شباز الله الله سبحانه وتعالى ان إناتي لا بغن نجات هشيم وقاردة بير جواب مزولة جاكتر اغتن بو قاردة شمز دا تبلغاتن يعني مؤسر سلابي تبلغاتن يأخذ يعني وحابي تبلغاتن əxlaqlı tələbələrindəndir. Yəni əslində vahabi deməyimizin bir səbəbini dərsdə də açıqlamışdıq. Bu ləqəb müasir sələfi şeyxlərindən, yəni şərəf olaraq qəbul edilən ləqəblərdən biridir. Yəni onlar bu hərəkətə, bu ləqəbin qoyulmasına hətta etiraz etməyən alimlər vardır. Yəni o izdən bu ləqəblə biz adlandırdıq müasir sələfi vahabi, yəni fərqləməz, hətta necə deyirlər, məsəl onlar əşar mətridləri, cəhmiyə, nə bilim cəbriyə, nə bilim fərqli-fərqli adlarla adlandırdılar. Halbuki o, o ləqəbləri məsəl bizim alimlərimiz əsla və əsla qəbul etməyiblər, o ləqəbləri rədd ediblər. Lakin bu ləqəb ki, hansı ki bu vahabi ləqəbi var, onu dediyimiz kimi müasir sələfi böyük şeyxlərindən belə qəbul edən var qəbul edən var. İndi onun necə qəbul edir, hansı vəsidlərə qəbul edir, o onun biz o vəsidlərə o, vəs o ləqəbi adlandırırıq. Yəni onu belə deyək, öz məktəbindən şərəf olaraq qəbul edirsə, biz də deyirik ki, şərəf olaraq qəbul edirsə, elə ləqəb şərəf olaraq da qalsın. Bu gün Necat Həşimov qardaşa bir cavab verəcəyik. Həqiqətən əslində bu qardaşa cavab vermək istəmirdik. Demişdik cavab verəcəyik, sonra dedik ki, verməyəcəyik cü cəh qardaş o dərslərinə davam elədi. Lakin e, görürük ki belə qardaşlara cavab vermək lazımdır ki, biraz özlərini toplasınlar. Yəni bu cür hilələrə, bu cür e, yalanlara, bu cür e, elimsizliklərə baş vuruq xalqa aldatmasınlar. Əslində bu dəvətə gələrkən e, ən böyük niyyətlərimizdən biri bu idi ki, əsasən məzhəblə gedən qardaşlara isbat eləyək ki, yəni önünüzdə olan bu, yəni e, cərayan Əzən əhlüsünnə vəl-cəmat nisbətən deyər, əslində islami belə deyək, ə, elmə və mənəhcə uyğun hərəkətlər eləmir. Yəni əhlüsünnə vəl-cəmat olaraq. Lakin ə, biz elhamdullah necə deyirlər, çox mövzuda danışmamışq əslində. Yəni əslində elə mövzular var ki, onlar Azərbaycanda açılsa, yəni hətta Bələdiyyə başqa məsələlər də ortaya çıxarır. Hətta cavab verə bilməzlər. Biz əslində bu mövzuların elmi müzakirələrdə açılmasının tərəfdarıyıq və elmi müzakirələrdə sual verilməsinin tərəfdarıyıq və inşallah o, o da olacaq. Yəni siz biz kim hər fərq eləmir. Hansı bir elmi tələbəsi gəlsə elmi müzakirəyə, orada siz onların necə bəzi mövzularda susub qaldıqlarına inşallah şahid olacaqsınız. Mövzunu çox uzatmadan e, Necə təşmə o qardaşın Ə, cavabını verək, qısa olaraq verəcəyik, yəni mövzunu çox uzatmayacaq. Demək, Nicat Təşmov qardaş bir dərs silsləsinə başlayıb. O dərs silsləsinin mən ilkinini görərkən əhəd xəbərdən danışırdı. Yəni matrudlarda və əşərlərdə əhəd xəbər dəlildim, dəlil đi mi, dəlil deyilmi məsələsində danışırdı. İlkincə Nicat qardaş önündə bir kitaptan oxuyur. İndi hal-hazırda o kitab sizə belə deyək Iı, şəkil formasında səsi dinlədikcə gələcək, yəni sırasıyla oxuduğu səhifələr. Lakin bu adam oxuduğu kitabın adını da çəkmir, adını da çəkmir və yazarının adını da çəkmir. İlk olaraq bir elmi tələbəsi bir nəql edirsə, bunu çalışılmış bir doktorota tezindən yaxud bir yazılmış kitabdan nəql edirsə, onun vəzifəsi, onun borcu da onun üzərinə vacibdir ki, kimsənin çalışmasını öz çalışması olaraq göstərməsin və mütləq o çalışanın adını sizə desin. Xatırlayırsınızsa mən sizə deyirdim ki, bunlar kopyalayıb yapışdırırlar. Yəni bunlar əşər və maturd kitablarını emirlər. Bunlar Saudi Ərəbistan'da təhlil edilmiş kitablar, tezlər rəddiy kitablar var ki, ora dönülürlər. Oradan oxuyurlar, məzəhbə rədd edirlər. Lakin təəssüf ki, o kitabları yazan adamlar belə mövzunu anlamayıblar. Yəni heç onlar anlamayıblar ki, Maturidilər və Əşərilər burada nə qəsd eləyir. Elə rədd edirlər. Bunlar da elə bilirlər ki, o şeyxləri məsələləri anlayıb, heç özləri də məsələləri anlamadan bir dənə də olsun Maturidi Əşəri kitabını açmadan elə şeyxindən alıb müsəlmanlara çatdırır və aldadır. Hətta oxuduğu kitabın adını belə insanlara demir. Hətta oxuduğu kitabın adını belə insanlara demir ki, ey əziz qardaşlarım, mən bu mövzunu bu kitabın falan səhifəsindən və falan şeyxin araşdırması olaraq oxuyuram. Bunu demir. Niyyət nədir? Niyə demir? Özünü elmli mi göstərmək istəyir? Yadından mı çıxıb o bizi ilgiləndirməz. Bizi ilgiləndirən məsələ budur ki, bu elmə xəyanətdir. Mövzunun doğru olub-olmaması məni ilgiləndirməz. Zaten doğru deyil mövzu, amma ki onun elədiyi bu təlvisdir. İnsanları güya Matrud əsər əqidəsində nəsə binirmiş kimi təqdim eləməkdir. Halbuki kiminsə yazdığı bir şeyi araşdırıb oxuyur. Mən hal-hazırda şəkillərdə sizə qardaşdan xahiş eləyəcəm ki, şəkilləri sizə ə, yəni göstərsin. O şəkillər yavaş-yavaş gələcək və siz görəcəksiniz. Və mövzu bundan ibarətdir ki, dediyim kimi o deyir ki, əhəd xəbərlər, yəni Matrud və əşərlər əhəd xəbərdən əqidədə istifadə eləmirlər. Yəni əqidədə onlar hətta sözündən belə çıxır ki, Maturidi əşərlər əhəd əhəd hədisləri indi mən gələcəm əhəd hədis nədir? Əqidədə inkar edirlər. Bu insanın nə qədər cahil olmasını sizə göstərim. Bu insan orada Maturidi alimlərindən nəql eləyir. Hətta bu oxuyarkən bu nəqlləri mən bildim ki, mən bu kitabı həmin oxuduğu kitabı 2-3 il bundan qabaq vərəqləmişdim. Alhəmdə demə olar ki, Səudiyədə yazılmış bura deyə kitablarının çoxuna, yəni üz olsa da, içərik olsa da bilirəm ki, orada nə var. Mən ona görə rahatlıqsa bunlar bir dəst danışanda deyirəm ki, <laughs> artıq ürəyimdə deyirəm ki, hə, bu adam deyə o kitaptan oxuyur. Amma tər orasındakı təlbis elirlər, demirlər ki, mən bu kitaptan oxuyuram. Kopyalayıb yapışdırırlar ordan-burdan, amma demirlər ki, mən oradan oxuyuram. Və bu adam orada hətta o qədər cahildir ki, Maturidi alimlərindən Nəinki tutaq Maturidi alimlərinin sözünü anlasın, onların adını belə düz demir. Məsələn İbn Humama İbn Həmmam deyir. Görün bunun cahillik yəni nöqtəsi nə qədərdir. İbn Humama İbnül Humam məşhur hənəfi alimlərindən usuli, əqidəçi, fəqih, mühəddis olan İbnül Humama İbn İbn Həmmam deyir. Yəni bu adam bunu da tanımır. Sonra İmam Kərxiyə İmam Kəraxi deyir. İmam Xərxiyə, İmam Çərəxi deyir. Yəni bu adam alimlərin adını belə doğru tələffüz edə bilmir. Sən bu məzhəbin alimlərinin adını doğru tələffüz edə bilmirsən. Sən bu məzhəbin üsulundan xəbərin yoxdur. Niyə özünü ortalığa atmısan? Niyə özünü insanların arasında nəsə kimi göstərmək istəyirsən? Məcbur deyil sənin danışmağın. Məcbur deyil sənin danışmağın. Deməy oxuduğu bu kitab Kitabın adı belədir ki, El-Ma'turidiyye Tu Dirasatan wa Taqyiman. Yazan bu kitabı yazan Ahmed ibn Abdullah ibn Dakhil El-Luhaybi El-Harbidi. El-Luhaybi El-Harbi. Bu kitabın 177-180-cı səhifələrində bu mövzudan danışılır 9 səhifə və o adam da oradan götürüb oxuyur insanlara çatdırır demir ki bu kitabın burasında keçir bu şeyxin araşdırmasıdır elə danışır kopyal verir yapışdırır və mövzunu anlayıb mi xeyr mövzunu anlamayıb ümumiyyətlə imam kərxinin və imam təbusi nin sözünü nəql eləyir o mövzunun əqidə məsələsi ilə əlaqəsi yoxdur o usul fıqhda danışılan bir mövzudur o yazar bilmirəm o sözləri ora niyə soxubdu in yəni, səni bildik sən kör təqlidçisən Səni bildik ki, sən kör təqlidçisən, o yazara uyumsan, onu alırsan səni bildik. Amma o yazar onu ora niyə sökhüm mənim maraqlıdır. Demə mövzunun nəsi belədir ki, əziz qardaşlarım, qısa olaraq bunu deyim, söhbəti yekənəcəcəm. Yet sadəcə mən bu insanları nə qədər cahil və nə qədər kopyala yapışdırıcı bir şey olmasını sizə qısa olaraq bir nümunə göstərdim. Hətta keçən səfərdə göstərmişdim, səfər-ül-havalidə nə zənəqliliklər. Bunlar Maturidi əşarı kitabını oxumazlar. Bunlar sadəcə və sadəcə kopyala yapıştır yani mənhecə üzrə gedən adamlardır. Demək, əziz qardaşlarım, əslində burada səhv çatdırılıb. Deyir ki, Maturidilərə görə hədislər 2 qismdir. Bir mütaləvi, bir də əhəd. Əslində belə deyil. Bu belə özü yazar tərəfindən və Nizal Təşmov tərəfindən səhv çatdırılan bir qaydadır. İstər əqidədə olsun, istər fıqh tə olsun, ya, olsun yaxud hədis üslunda olsun yaxud fıqh üslunda da əsasən hənəflər bunu işləyirlər hənəflərdə hədis mühəddislərdən yəni əhl-i hədisdən fərqlənir ona görə bunlar hətta bəzən gəlib cahil cahil hənəfi məzhəbinin üsuluna yəni üslundakı hədislərə hamısı nə zəif deyirlər kimin görüşünə zəifdir görüşünə görə zəifdirlər bəzi hədisçilər amma hənəflərin özünün hədis usulu var xüsusi hənəflərə görə hədis üç qismə ayrılır Yəni əsas olar. Bu bir mütavətirdir. 2 məşhurdur, baxın bunu zikr etmir. 3 də əhəd hədisdir. Mütavətir hədis İbnə Səhatin dediyi kimi, mütavətir xəbər bir topluluğun rəvayət etdiyi və bizati qəti elm ifadə edən xəbərdir. Bizati qəti elm ifadə edən xəbərdir. Sonra məşhur hədis isə tərifi belədir ki, hənəfi hədisçiləri qatında ilk nəsildə əhəd olub, ikinci, yəni tabiyun və 3-cü, yəni təbə tabiyün nəsli dövründə yalan üzərə birləşmələri mümkün olmayan bir topluluk tərəfindən nəql edilib mütavatir olan xəbərdir. Nəql edilib mütavatir olan xəbərdir. Əhəd xəbərin tərifinə gəldiyimiz zaman isə 1 2 3 və ya daha çox kişi tərəfindən rəvayət edilib, məşhur və ya mütavatir dərəcəsinə çatmayan xəbərdir. və mütavatir şərtlərini daşımayan hər hədisə əhəd deyilir. Öz içərisində məşhur, əziz və qərib olaraq 3-ə ayrılmaqdadır. Bu hənəfillərdə ümum olaraq hədisin yəni qurfudur. Lakin hənəfillər və Maturidilər, yaxud Maturidilər və Əşərilər deyəndə ki, əhəd xəbərlə yəni ihticaj eləmə olmaz. Yəni istidlal eləmə olmaz əqidədə. Orda qəsdləri nədir? Heç bunu araşdırmısınızmı qəsdləri nədir? Onlar deyirlər ki, əqidədə qəti olan məsələlərlə qəti, yəni inkarı, inkarı insanı dindən çıxardacaq məsələlər, məsələn, inkarı insanı fasik və belə deyə günahkər edəcək əqide mövzuları var ki, onlarla Əşərilər, Maturidələr istidlal eləmişdir əhəd xəbərlərlə. Ləçin inkarı hansı kürəqədə məsələsində? Yəni qısa olaraq açıqlayaram, bunun təfsilatı var. İnkarı insanı dindən çıxardacaq qəti olan əqidə məsələlərində əhəd xəbərdən istidlal eləmək olmaz, çünki zənnidir. Əhəd xəbər zənnidir. Bizə lazımdır ki, qəti olan əqidənin, cəzim olan əqidənin məsələlərini qəti dəlillərlə isbat edir. Lakin bu o demək deyil ki, əşərilər və Maturidələr əhəd xəbəri tərk edirlər. Xeyr, bu o demək deyil. Bunu deyən ya əşərləri, ya Maturidələri heç tanımır. Gedin əşərilər və Maturidələr ən balaca əqide kitablarının üçün içi dolu əhəd xəbərlərdir. Lakin əşərilər və Maturidələr bunu deyərkən qəsdləri budur ki, qəti məsələlərdə usuliddinndən olan Qəti inkarı insanı dindən çıxaracaq məsələlərdə əhəd xəbərlə istidla eləmək olmaz çünki o zənnidir. Məsələ bundan ibarətdir. Bunun təfsilatını öyrənmək istəsən, git kitablarını aç, usul kitablarını aç oxu. Yoxsa hansısa bir insanın gəlib sözünü orada oxuyursan, insanlara küyə Maturidi və Əşari məzhebində ixtisas sahibisən kimi biri çatdırırsan. Bu yalandır, bu elmə xəyanətdir, bu insanları aldatmaqdır. Bu təl Yəni təlbiştən başqa bir şey deyildir. Hətta sən o kitaptan oxusan belə alimin adını və kitabın adını deməlisən. Bir elm tələbəsi olaraq bu sənin üzərinə vacibdir. Bu sənin üzərinə vacibdir. Sözü uzatmıram. Düşünən və ibrət alan insanlar üçün həqiqətən gözəl nümunələr vardır. Elhamdülillahi rəbbil aləmin.